konsorsiumu boru kəmərinin Yunanistan sahəsində tikinti işləri aparmaq üçün lisenziya alıb. Lisenziya 50 il qüvvədə olacaq. Yunanistanın verdiyi lisenziya boru kəmərinin çəkilməsi, kompressor və ölçü stansiyalarının eləcə də digər avadanlıqlarının quraşdırılması üçün TAP boru kəmərinin tikintisi ilə bağlı işlərin aparılması üçün zəruri icazənin alınmasını nəzərdə tutur. Qeyd edək ki, TAP Azərbaycanın Şahdəniz yatağının işlənməsi üzrə konsorsium tərəfindən qazın Avropa bazarlarına nəqli üçün marşrut qismində seçilib. TAP layihəsi Xəzər regionundan qazı Yunanistana, Albaniya və Adriatik dənizi vasitəsilə İtaliyanın cənubuna, daha sonra isə Qərbi Avropaya nəql etməyi nəzərdə tutur. Boru kəmərinin uzunluğu təqribən 870 kilometrdir. Kəmərin tikintisinə 2016-cı ildə başlamaq planlaşdırılır.